Salyanda bankomatdan oğurluq edən şəxslər saxlanılıb. Salyan rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində rayonun Qarabağlı kənd sakini Məmmədov Elmir Rəcəbəli oğlu və Qırxçıraq kənd sakini Vəliyev Əflatun Xəlil oğlu şübhəli şəxs qismində saxlanılıb. İlkin istintaq zamanı məlum olub ki, Elmir Məmmədov tanışı Əflatun Vəliyevlə qabaqcadan əlibir olaraq bu il aprelin 1-də rayonun Kərimbəyli kəndində mağazaların birində quraşdırılmış milyon ödəmə terminalını sındıraraq oradan kassanı oğurlamaq istəsələr də cəhdləri baş tutmayıb. Elmir Məmmədovun isə törətdiyi daha bir cinayətin üstü açılıb. Məlum olub ki, o fevralın 13-də həmin mağazadakı milyon ödəmə terminalının sındırmaq yolu ilə kassanı oğurlayıb. İçindəki 3894 manat pulu götürüb. Elmir Məmmədov izi itirmək məqsədi ilə kassanı yaxınlıqdakı Axmaz gölə atıb. Saxlanılan şəxslər törətdikləri cinayət etiraf ediblər. Axmaz gölə atılan kassa isə maddi sübut kimi götürülüb. Faktla bağlı araşdırma aparılır.